İkinci Qarabağ müharibəsində 2700 çeçen şehitler, ikisi de Həsənov Musa ve Həsənov Tural kardeşlerdir. Onlar müharibədə qəhrəmancasına döyüşerek şehitlik zirvəsinə ucalmışdırlar. Ve Ali Baş Komandanımız Cənab İlham Əliyev tərəfindən vətən uğrunda medalı ilə təltif olunmuşdurlar. Bütün şehitlerimizin ruhu karşında baş əyirik. Vətən sağ olsun. Qarabağ Azərbaycandır. Canlarından keçməklə xalqın qəhrəmanlıq dastanını, azadlığını qan ilə yazanlardır şəhidlər. Mingəçevir şəhidi Ağakişiyev İlkin Elxanoğlu belə şəhidlərimizdəndir. İlkin Ağakişiyev Füzuli, Cəbrayıl torpaqlarında düşmənə qan udurdu. İlişlərinə qədər işləyən vətən sevgisi Suqovşan istiqamətində gedən döyüşlərdən ona ən uzun adı qazandırdı. Şəhid adını İlkin Ağakişiyev Ali Baş Komandanımız Cənab İlham Əliyev tərəfindən vətən uğrunda medali ilə təltif edildi. Şəhidlər ölməz, vətən bölünməz. Qarabağ müharibəsində 2783 şəhidlərin birindən Nəcəfli Orucdur. O, müharibə başlayan zaman müharibədə qəhrəmancasına şəhid olmuşdur və Ali Baş Komandanımız İlham Əliyev tərəfindən ona vətən uğrunda medali ilə təltif olunmuşdur. Bütün şəhidlərimizin qarşısında baş əyirik. Vətən sağ qəhrəmancasına dövüşərək şəhid oldu və Ali Baş Komandamız İlham Əliyev tərəfindən vətən uğrunda medalı tərtib edilmişdir. Şəhidlərimizin qarşısında baş əyirik. Vətən sağ olsun. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Qarabağ müharibəsində 2783 şəhiddən biri də Məmmədli Məhəmməd Murad oğlu idi. O müharibədə qəhrəmancasına döyüşüb şəhid olmuşdu və Ali Baş Komandamız İlham Əliyev tərəfindən vətən uğrunda medalı ilə təltif olunmuşdu. Biz bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik. Vətən sağ olsun. Haqqı dindirər, qaraca torpağı qiymətləndirər, donan vicdanları qeyrətləndirər. Axı, qeyrəti çəkdi şəhidlər. Bu qeyrətli oğlanlardan biri də Rüstəmzadə Emin Firqət oğludur. O, vətənin dar günündə gözünü qırpmadan vətənin harayına səs verdi və şəhidlik zirvəsinə ucaldı. Müharibəsində 2783 şəhiddən biri də Osmanov Ərsuman Kamranoğludur. O müharibədə qəhrəmancasına döyüşərək şəhid olmuşdu. Və Ali Baş Komandamız İlham Əliyev tərəfindən vətən uğrunda medalı ilə təltif olunmuşdur. Və bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik. Vətən sağ olsun. Ana torpaq, bəlk qucaqla sən balanı, güllə dəymiş şəhidimin, evdə körpə balası var, bütöv olmuş vətənimin, yarsız qalmış kəndi var, gecə yarısı yuxusundan ata deyən körpəsi var. İkinci Qarabağ müharibəsində 2783 şəhidlərin biri də Pərvin Həmidovdur. O döyüşdə qəhrəmancasına döyüşüb şəhid olmuşdur və Ali Baş Komandanımız
İlham Əliyev tərəfindən Vətən uğrunda medali ilə təltif olunmuşdur. Bütün şəhidlərimiz qarşısında baş əyirik, Vətən sağ olsun. Olub dillərdə əzbər, düşmənə olublar həm iti xəncər, yoxdur onlara tay, onlara bənzər, damarda axan qandır şəhidlər. 2-ci Qarabağ müharibəsində 2783 şəhiddən biri də İbişov Nicat Vasil oldu. O müharibədə qəhrəmancasına döyüşərək şəhid olmuşdur və Ali Baş Komandanımız İlham Əliyev tərəfindən Vətən uğrunda medalı ilə təltif edilmişdir. Bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik. Şəhidlər ölməz, Vətən bölünməz. Dalgalanan Füzuliyə, Cəbrala, Qubadlıya, Zəngilana, Kərbəcərə, Şuşaya sancılan, qanınla qırmızıya boyadığın bayrağımın azadlıq rəmzisən. Şəhid verməyimizə baxmayaraq, biz yenə də qələbə əldə etmişik. Qələbə bizimlədir.